Birdən mənə elə gəlir ki, mən öz ailəmdən, uşağımdan başqa heç kimə lazım deyiləm. Yıxılıb ölsəm də heç kim qapıma açıb girən deyil içəri. Bu necə zamandır, bu necə dövrandır. Mən Azərbaycan Yazıçılar Birliyinin üzvüyəm. 3 dənə kitabın müəllifiyəm. Əgər pulum çatsaydı, hələ çap eləsələ bilsəydim, 10 dənə kitabın müəllifiyəm elə. Mən vətənim haqqında, xalqım haqqında, xalqımın qəhrəmanları haqqında, prezidentimiz haqqında, dövlətimiz haqqında, ulu öndərimiz haqqında yazan bir şairəm, vətənpərvər bir şairəm. Heç arada mənim gəlirim yoxdur satları. Heç Anar müəllim məni tanıyır, mən o Yazıçılar Birliyinin üzvüyəm. Heç görüb məni bir dəfə. Belə şey olar. Heç bir tərəfdən kömək gəlmir. Mən nəylə dolanmalıyam? Hava ilə dolanmalıyam. 57 yaşım var, pensiyada hələ görünə qədər var, özümdə xəstəyim də, yer xəstəsiyim. Ayaqlarım tutulub işləmir. Bir maşın almışdım kreditə, olan qopanımı yığıb vermişdim onlara qabaqcadan. Onu da xəstələndim, biraz geçdiyimə görə maşını aldılar, qoydular ora. 7 aydır maşın oradadır. Zəng edirəm, nə oldu? Özünüz xəbər verəcək. Deyirəm, bax, xəbər verməsə sizdən şikayət edəcəm. Ha, siz mənim aparıb maşını satırsınız başqasına, mən bilirəm, elə yollarına əl atsınız. Bax, bu da bir mafiyadır. Hörmətli cənab prezident. Cəmaatı bu yolla dalladı, tutasırlar. Alırlar maşını mənim kimi adamın əlindən, verirlər duz qiyməsi ya işlənibdir. Təzə maşındır. 10 minə, 9 minə verirlər 20 minlik maşını. Özünün qiyməti 31 min manatdır. 8 min manat mən ona xarcım çıxırdı. O pul da gedir, o maşın da gedir. Söz də deyirsən, sana deyirlər ki, səni günahkar çıxardılar. Deyirəm, yazacağım, deyir, getkinlə Obama'ya yaz. Putin'e yaz, nə qarsan qayar, kimə sizdən yaz ki. Əlindən nə gəldir, görüm nə qara biləyirsən. Mənə promo deyir, onu, üzmə deyirlər. Mən sizə hörmətli cənab prezident telegrama vurmuşdum. Telegramanın cavabı sizə çatmamışdan bilirəm ki, sizə çatmıyor. Sizə çatıb mənim çoxdan qəbul eləmişdir. Göndəriblər Nəsimi rayonuna. Nəsimi rayonuna mazən gəlirlər ki, dur gəl bura. Görə dərdim nədir? Dedim, dərdim nədir? Yerdə xəstəyəm, mən oraya gələ bilmirəm. Deyir, xəstəsən, onda Allah şəfanı versin. Bəs daram, onunla bərdə sayılırsan ki, yox, bir şey yox. Belə şey olar. Dərdim mən kimə deməliyim. Qəbulumuza düşmək olmur, hörmətli prezident. Hörmətli Mehriban xanıma da müraciət eləmişəm. Və bu sayt vasitəsilə, səhifəmin vasitəsilə. Yaxşı ki, yamanı seçə bilmişsiniz. Mən sizin tərəfdarınızam. Sizin siyasətinizi sevən adamam. Yəni deyirəm, sizin haqqınızda yazan adamam. Heç bir yerdən gəlirim yoxdur. Azərbaycan Yazıçılar Birliyinin üzvüyəm, xəstə verir 300-400 manat, mənə buradan pul versələr, maaş kimi. Əzab çəkirəm, kitabşət çıxardıram. 91-ci ildə mən Özbəkistanda yaşamışam. 91-ci ildə. 27 nəfər qaçqına 7 ay qulluq eləmişəm mən. Qarabağa yardım göndərmişəm. Bütün Sırdarya şəhərində yaşayan Azərbaycanların hamısına pul yığıb 65 min manat pul göndərmişəm. Mənim gücümün əsası onu da eləmişəm də vətən üçün. Vətən üçün az yazmamışam mı? Pis mi, yaxşı mı yazmışam? Məndən yadigar vətənim üçün nəsə qalıbdır. Mən kimə deməliyim dərdimi? Mən sizdən xahiş edirəm, uzanlı haldayım, möhtərəm prezident. Mən prosta xəstəyəm. Ayaqlarım tutulubdur. Yeriyə bilmirəm. Şəkər xəstəliyim var. Mən bir tər yol tapıb məni qəbul edin. Bir tər gələrəm yanımda. Sürünə da olsa gələrəm. Dərdimi sizə deyərəm. Vəziyyət nə yerdədir, hamısını deyərəm. Mən yaşamalıyam, axı heç oradan bir qəpik pul gəlməyəndən sonra məni kim saxlamalıdır? Pensiya yaşımda hələ çox var. 57 yaşım var mənim.
Neyləməliyim? 57 yaşım var, 70 yaşında kişi oxşuyuram. Xəstəlikdir bu hamısı. Nə verməliyim? Tərzimi kimə deyim? VTB Bank'ın dedikləri kimi gedib Amerikaya getməliyəm mən. Amerikaya getməyə rayona gedə bilmirəm. Gedib bana qocanamı görə bilmirəm. Kimə deməliyim? Öz dərdimi mən. Xahiş edirəm bir dənə vaxt tapın məni qəbul edin. Mən size 10 dəqiqə vaxtınızı alacağım. 10 dəqiqə hamısını deyəcəm. Siz ondan sonra, siz məni görəndən sonra özünüz mənə yol tapasınız. Mənim kimliyimi biləsiniz. Mən Azərbaycan xalqına az da olsa xidmətini deyibsin. Mənim yazdığım tarixdə qalanlardır hamısı. Baxmayaraq ki, mənə heç adı göstərmirlər. Çünki hamısı puldur. Bütün efir vasitələri hamısı puldur. Bir dənə adam açırsan efir o tərəflədir, bu tərəflədir. Hamısı dollardır. Hamısı puldur. Ulu Öndərimizə yazdığım şeiri tarixdə qalan şeirdir. Qorxmaz Cahangir çəkirib meydana, sən oldun asası milləsin baba. Sinəni döndərib Polat qalxana qoymadın dağıla dövləsin baba. Ariflər yanında adın pak sənin, hər çiçək, hər yarpaq, hər budaq sənin. Olubdur bu vətən, bu torpaq sənin, əzəldən namusun qeyrəsin baba. Ürəkdə yansam da üzdə gülərək, gülüşlə düşmənin bağrın dələrək, ağlayan vətənin gözün silərək, qazandın millətin rəhmətin baba. Sən nəfəs almışsan bu oba ellə, mən haqqı yazıram çünki haqqam mən, Azəri türkünün Atatürküsən, yazıldı tarixə şöhrəsin baba. Haqverdi qəlbində hörmətin dərin, gəlməz siyasətə tay bərabərin. Allahdan arzun qoy olsun yerin ən gözəl gövşəsi, cənnətin baba. Allahdan arzumdur, qoy olsun yerin ən gözəl gövşəsi, cənnətin baba. Mən bu şeirin müəllifiyim. Tarixdə yaşayan şeirdir bu. Gələcək nəsil soruşmayacaq, bunu kim yazmışdı bu şeiri? Şair Haqverdi, acından ölən. Belə şey olar. 57 yaşım var, mən gör, bir elə pullarını dağıtıb, hamısını bu vətənin yolunda dağıtmışam. Gələni yola salmışam, gedənə vermişəm. Özüm də evsiz eşsiz kirayədə yaşayıram. Heç onu mən demirəm hələ. Mənim maşınımı əlimlə tutub alıblar ki, mən o körəyim oradan gəlirdi, onu da aldılar əlimlə. Heç adam saymırlar, deyə belə. Qorxu nədir bilmirlər. Elə bil ki, bu dünyanın yəsi yoxdur. Belə şey olar. Adamın bir hörməsi olar. Azərbaycan Həsrlər birinin üzvüyəm, Azərbaycan bayrağı mükafatı laureatıyam. Qızıl qələm mükafatı laureatıyam. Həsən bəy Zərdabinin jurnalisti mükafatı laureatıyam. Nə olsun, heç yerdən gəlmir. Parmağımı sormalıyam, neynəməliyim? Nəyini yaşamalıyım? Havelin adam yaşaya bilir. Dərmanlarımı ala bilmirəm. 3-3, 5-5. Oradan yığıb topalayıb 5-5 dərman alım. Tutarır, gəlir gedib uğramına yalvarıb, xahiş edirəm, minnətlə, minnətlə. Mağazizmə deyirlər ki, sən prezidentə şeir yazan adamsan. Niyə prezident səni çağırıb, sən körə pul verir, maaş vermir? Vətənin çörəyi halaldır, sənə göz dağı olmuşsan qansız düşmənə. Gözlərim gördükcə ruh verir mənə. Hücrətli babamın qücrətli oğlu, qeyrətli babamın qeyrətli oğlu. Uzun şeirdir, hamısını deyə bilərəm də desə. Dahi şəxsiyyətin sən bir oğlusan, Azəri türkünün sən kir oğlusan, o dədəm qorqudun sən pir oğlusan. Mürvətli babamın mürvətli oğlu, qeyrətli babamın qeyrətli oğlu. Məhv etmək olar mı? Milyonla gözü. Unutmaq olar mı deyə haqqı düzü? Bütün bəşəriyyət tanıdı bizi. Şöhrətli babamın şöhrətli oğlu. Qeyrətli babamın qeyrətli oğlu. Tanıdı bizləri bax bütün millət, çünki qanımızda yoxdur xəyanət. Dünya babamızı edir ziyarət. Hörmətli babamın hörmətli oğlu, qeyrətli babamın qeyrətli oğlu.
Hər yerdə dostluğa körpü tikdirən, düşmənin qəlbində dəhşət əksdirən, nankörlər yuxusun ərşə çəkdirən, cürətli babamın cürətli oğlu, qeyrətli babamın qeyrətli oğlu. Üç rəngli bayrağı göyə uzalan Azəri türkünün qüruru olan, dünya siyasətin heyrətə salan heyrətli babamın heyrətli oğlu, qeyrətli babamın qeyrətli oğlu. Haqq yazan şairdən ariflər küsməz, bir olan başlardan qara yeləsməz. Möhtəşəm qalxanı qılınc da kəsməz, qüvvətli babamın qüvvətli oğlu, qeyrətli babamın qeyrətli oğlu. Haqq verdi sözünü qananlar qana, dünya kök sötürür Azərbaycana. Rəhmət qazandırdım ata, anana. Hikmətli babamın hikmətli oğlu, qeyrətli babamın qeyrətli oğlu. Mən bu şeirlərin müəllifiyəm. Allah sizi vətənə çox görməsin. Mehribanın möhtəşəm prezidentin möhtəşəm el qalası, Mehribanın Tomrisimin balası, nə yaratsaz gələcəyə qalası, Allah sizi vətənə çox görməsin. Bu şeirlərin müəllifiyəm mən. Heç azımı çəkən də yoxdur. Çünki hər şey pula dönürsün. Pul, yenə pul. Bəli, pul olmasa yaşamaq mümkün deyil. Neynimdə yıxılmışam böyrüstə xəstəyəm. Kimə dərdimi deyim? Hara gedim, hörmətli prezident? Mən yazaram, başqa sənətim yoxdur. Əlimdən başqa iş gəlmir, içindəki xəstəyəm mən. Şəkər xəstəliyim var, ayaqlarım tutulub. Bir də deyib başım üstə, bax, kaprisə durub orada. Şirə içirdilər gündə gəlib, ki, ölməyim. Belə həyatdansa elə ölmək yaxşıdır. Vallahi.